Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 12.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kibarovadır. Biraz bundan əvvəl ölkədə yoluxanların sayı ilə əlaqədar göstəricilər yenilənib. Yeni göstəricilərə əsasən COVID-19-da 3 nəfərin yoluxması təsdiqlənib. 3 nəfər isə sağalıb. Tbilisinin yoluxucu xəstəliklər xəstəxanasının bu vaxt üçün koronavirusu 24 pasiyenti var. Klinika dünən axşam artıq təsdiqlənən diaqnozla bir yeni pasiyent qəbul edib. Onun yoluxma mənbəyi hələlik naməlumdur. Dərin epidemioloji tədqiqat aparılır. Pasiyent orta yaşlı qadındır. Onun vəziyyəti bu mərhələdə diqqətə layiqdir. Bugün Bolnisi Munisipalitetində 11 analizin cavabını alacaqlar. Onlar arasında tibb işçilərindən alınan bioloji nümunələr də var. Bununla yanaşı cari həftədə Muşevani kəndində təkrar test və tibbi yoxlamanın keçirilməsi planlaşdırılır. Əgər tədqiqat nəticələri mənfi olarsa, o halda Muşevani də qırmızı zona statusu qaldırılacaq və ciddi karantin qaydaları da ləğv olunacaq. Bu vaxt üçün Munisipalitetdə COVID-19-a 192 yoluxma halı aşkarlanıb, onlardan 176-sı artıq sağalıb. Konstitusiya dəyişikliklərinin təsdiqlənməsi məsələsi final mərhələsindədir. İki dəfə uğurla qəbul olunduqdan sonra üçüncü oxunuş 29 iyunda keçiriləcək. Müxalifətdən də qeyd olunduğu kimi 120-nin 30-a seçki modelini bəyənirlər. Lakin səs verməyə getməyi planlaşdırmırlar. Müxaliflər mövqələrini dəyişmirlər və 8 mart razılaşmasına tam əməl olunmasını tələb edirlər. Müstəqil deputatlar sessiyaya gələrək dəyişikliklər üçün səs verməyi planlaşdırırlar. Böhran əleyhinə büdcənin yenidən işlənilmiş variantına qanunvericilər bugün səs verəcəklər. Parlament əksəriyyətlə bildirilir ki, hökumət Maliyyə Büdcə Komitəsinin radlarını nəzərə alıb və yardım alanların sayını artırıb. Ölkənin əsas maliyyə sənədinin yenilənmiş versiyasını müxalifət dəstəkləməyəcək. Onlar bildirirlər ki, büdcə vətəndaşların maraqlarını nəzərə almır. Nazir saatı formatında ilk hesabatla baş nazir parlamenta ehtimal ki, cümə günü gedəcək. Parlamenta əksəriyyəti ölkədə yaranan vəziyyət və hökumətin gələcək planları ilə əlaqədar suallar ünvanlanacaq. Milli Hərəkat və Avropalı Gürcüstan partiyalarından Georgi Qaxaryanın çıxışında iştirak edib etməyəcək bu mərhələdə naməlumdur. Müxalifətdən bildirilib ki, məsələ ilə əlaqədar hələ də konsultasiyalar aparılır. Bu sizə 12.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 15.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.